Benim kimi hərbi kitabdan okuduğum, bir kardeşimin mənə verdiği bir broşurkadan okuduğum bir hekayeni size danışacağım. Elm tələbələrindən biri, yani Kur'an-ı Kerim'den bir ustaz şeyhden ders alan, Kur'an müəlliminden ders alan tələbələrdən birinin danışdığı bir hekayedir. Günlərin bir günlə bir şeyhimizle birlikte Kur'an halkasında oturmuşduk. Məscidə bizim halkamızın yanına ədəblə bir 9 yaşında olan bir oğlan uşağı geldi. Və sakitcə durup şeyhin sözünün qurtarmasını gözlədi. Ondan sonra icazə istəyərək müraciət etmək üçün icazə istədi. Dedi ki, şeyh, olar mı mən də sizin halkanızda yəni iştirak edeyim? Halbuki o halkada oturanlar hamısı Kur'an hafizləridir və Kur'an'ın qıraətlərini öyrənirdilər. Yəni ki, yüksək səviyyəli tələbələr idi. Yəni ki, biz deyir, dönüb balaca uşağa baxdıq və gülümsədik ki, yəni bura sənin yerindir. Şeyh təbəssümlə uşağa dedi ki, oğlum, sən Qur'an-ı Kerimdən bir şeylər bilirsən mi? Dedi, bilirəm. Bir cüz ammədən, məsəl üçün, Nəzəat surəsini deyə bilərsən. Çox gözəl şəkildə, səlis bir şəkildə Nəzəat surəsini oxudu, deyil. Dedi, təbarəkə cüzdən bir şey bilirsən mi? Dedi, bilirəm. Filan surəni bilirsən, bilirəm. Filan surəni, qiyaməni bilirsən, bilirəm. Əl-İnsan surəsini bilirsən, insan surəsini bilirəm. Sonra dedim, bir sən Nəhl surəsini bilirsən mi? Dedi, bilirəm. Oxumağa başladı və mən saxlayana qədər deyir, davam elədi. Ən gözəl şəkildə oxudu. Dedim, sən Bakara surəsini bilirsən, bilirəm. Oxudu deyir, xeyli oxudu, biz de dinlədik. Axırda soruşdum, deyir ki, dedim ki, sən Qur'anı yəni ki, əzbərdən bilirsən mi? Dedi, bilirəm. Məsəl üçün, deyək ki, uşaqdakı ədəb və tərbiyəyə baxın ki, elə əvvəldən soruşanda demədi ki, şeyh, mən Qur'anı əzbərdən bilirəm, demədi. Dedi ki, şeyh dedi ki, sabah və yaxud da hər hansı bir vaxt təyin elədi və dedi ki, valideyninlə birlikdə gələrsən, atanla birlikdə gələrsən. Təyin olunan vaxtda biz dəstəykən biz də gördük ki, yəni zahiri görkəmindən heç də sünnənin əlamətləri olmayan bir kişi ilə bu gəldi. Uşaq gəldi, şeyh baxıb belə təəccübləndi deyir buna. O kişi dedi ki, mənim zahiri əlamətlərimə baxıb, yəni təəccüb eləyirsən, eləmi? Dedi ki, deyir, mən səni daha da təəccübləndirim mi? Dedi, şeyh bunun üzrünə baxır. Dedi, mənim bir dənə də oğlum var. O da Qur'an hafizidir. Bunun kimi. Dedi, mən səni biraz da yəni təəccübləndirim mi? Dedi, bunlardan kiçik 7 yaşında oğlum var. O da hafizdir. Dedi, mən səni biraz da təəccübləndirim mi? Mənim, dedi, 4 yaşında kızım var. Cüz əm məni əzbərdən bilir. 4 yaşında. Şeyh özünü saxlaya bilmədi. Dedi, Subhanallah, Barakallah, Tebarakallah. Dedi, deyir. Dedi, bunlara necə nail olmuşsunuz? Deyir, hamı evlənərkən qadın seçəndə gözəlliyini, fiziki quruluşunu və yaxud da nəyisə dünyavi şeylər axtarır. Amma mən deyir, evlənərkən imanını, təqvasını və bilikini axtardım. Və mənim zövcəm yəni ki, övladlarını dil açandan onlara Qur'an ayələrini öyrətdi. Onlara Qur'anı əzbərlətdirdi. Durmadan, məsəl üçün, bir surəni verdi onlara, əzbər verdi və bunun üzərində dayanaraq onları, məsəl üçün, deyək ki, çalışdırdı. Bütün günü yəni övladlarının Qur'an əzbərləməsi üçün yəni ki, vaxtını sərf edirdi. Onlardan məsəl üçün deyək ki, kim ən tez surəni əzbərləsə, məsəl üçün, axşam yeməyini, şam yeməyini o təyin edəcək. Şam yeməyinə filan şey bişirəyək. Məsəl üçün. Onlardan kim, hər kim cüzü ən əvvəl təhlil edərsə, deməli, həftə başında gəzməyə, məsəl üçün, harası getmək üçün yeri o təyin edəcək. O təyin edəcək. Deməli ki, illik tapşırığı, məsəl üçün, kim təkrarları və yaxud da əzbərləri kim daha tez təzbirsə səyahətlərə və səfərlərə çıxmaq üçün yeri o təyin edəcəkdir. Beləliklə deyir
yani ki mənim övladlarım belə mənim zövcəm yani ki evdə bunların tərbiyəsi ilə məşğul olan yani ki bir müəllimədir durmadan. Şeyh də deyir həqiqətən qiyamət günündə Allah Subhanahu Taala'nın hesab çəkdiyi gün başına tac qoyulan qadın bax budur dedi. Qoyulacaq qadın. Həqiqətən Allah bütün subaylarımıza belə zövcələr nəsib eləsin.